Qarabağın müdafiəçisi Elvin Cəfərquliyev neçə ilə maçdan sonra polis şöbəsinə dəvət edilib. Buna səbəb onun azərkeşlərlə arasında yaranan mübahisə olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı polis mayoru Anar Qafarov bildirib ki, qarşılaşmadan sonra Elvin Cəfərquliyev çantasının oğurlanması barədə stadionda olan polis əməkdaşlarına məlumat verib. Futbolçunun çantasını oğurlamaqda şübhəli bilinən, stadiona azərkeş qismində gələn şəxs polis tərəfindən müəyyən edilərək saxlanılıb və çanta sahibinə qaytarılıb. Daha sonra Elvin Cəfərquliyev zərər çəkən şəxs kimi izahatının alınması üçün polis şöbəsinə dəvət edilib. Araşdırmalar davam etdirilir.